Ağdam rayonundan olan məcburi köçkün kimi Bərdə rayonunda vaqonda yaşayan 2-ci Qarabağ müharibəsinin qazisi Sadiq Əliyev kanalımıza müraciət edərək bildirmişdi ki, 2 ildən çoxdur ki, Bərdə rayonu eləcə də Ağdam rayonu icra hakimiyyətinə müraciət etməsinə baxmayaraq, onun mənzil problemini yaxşılaşdırması üçün etdiyi müraciətlərə baxılmamışdır. Dövlət orqanlarına şikayət etsə də, sonda elə adını çəkdiyi rayonlar arasında qaldığını qeyd edən qazi ölkə başçısına kömək istəyir. Mən Əliyev Sadiq Elbrusoğlu, Ağdam rayon Piyası kəndi məcbur köçkünüyəm. Gözümü açandan demək olar ki, bu vaqonda yaşamışam. Gəlim, yəni vaqonda yaşamışam, yüngül belə fəhləliklərlə məşğul olmuşam. Sonradan gedib peşə liseylərində oxumuşam. Əskəriyə gedib gələndən sonra cənab generalımız rəhmətə gedəndən sonra Polad Həşimov, Allah ona qəni-qəni rəhmət eləsin. O rəhmətə gedəndən sonra yəni, bir dənə bir vətənpərvərlik hissi ilə yəni, özümü attım ordu sıralarına ki, gedim bu ermənilər çox baş qaldırmışdılar. Yəni, getdim ki, sırf döyüşmək hissi ilə. Getdim ordu sıralarına qoşuldum. Neçə il xidmət elədin? 2 il, 7 ay xidmət elədim orduda. Sonradan elə bil ki, Talış, Suqovşan, Ağdərə istiqamətində döyüşlərdə oldum. 2 dəfə yaralanmışdım döyüşdə. Və sonra müharibə başladı? Bəli, yox. Elə bil ki, işlədim, 2 ay işləyirdim, 3 ay idi, müharibə başladı. 2 ay işləyirdim. Və müharibə, o 44 günlük müharibədə tam iştirak elədim? 44 günlük müharibədə tamına iştirak elədim. Talışda, Suqovşanda və Ağdərədə iştirak elədim. Sonra müddətdən artıq hərbi xidmətdən necə oldu aralaşdınız? Müddətdən artıq hərbi xidmətdən cənab general mayor Hikmət Həsənov vaxtı idi. O, yəni, bizə çox diqqət qayğı verirdi müddətdən artıqlara öz əlinə. Yəni, o sonradan gedəndən sonra bir dənə cənab polkovnik gəldi nazirimizin əmri ilə, Qiyas Abbasov. Gəldi düşəndən sonra başladı biraz rüşvət xorluğa. Məndən pul tələb elədilər, OMİK rəisinin köməkçisi. 3000 dedi ki, ver, səni yəni, hamıdan tas almalıyıq. Tası çatmalıdır hamını. Bu nə zaman baş verdi? Bu, haradasa, 4 ay bundan qabaq. Hı-hı. 4 ay bundan qabaq baş verdi. Və sonra nə oldu? Sonradan elə bil ki, mən tələb elədim ki, mənim 4 dənə medalım var. Mən döyüşdə 2 dəfə yaralanmışam. Mən ağır yəni, yaralanmışam. Yəni, döyüşün belə hər cür xüsusiyyətini bilirəm. Sən mən verməsəm onu mənə neyin yiyə bilərsən? Mən götürdülər, işdən təxris elədilər. Səbəbsiz yerə. Uyğunsuzluqla? Uyğunsuzluqla. Heç sən bənd yoxdur ortada. Gedirəm, şikayət eləm, baxmırlar. Götürdülər, təxris elədilər. Mən də heç nə eləyə bilmədim. Yəni, dövlətlə dövlətçilik eləmək olmur. Özüm də hərbi qulluqçuydum. Yəni, vətənə, xalqa görə mən həvəslə getmişdim. Sonradan həvəsimi qırdılar, mənə yolladılar üzübəri, dedilər ki, get. Gəldim, yük vaqonda yaşırdım, heç ona əhəmiyyət vermirdim. Çünki əsas yaşadığın yer deyil. Əsas, yəni, sən nə cür hisslərlə yaşayırsan, o idi. Yəni, mən yaşadığım yerə heç vaxt fikir verməmişəm. Bu, isti vaxtlar deyildi də. İsti vaxtlar gəldi sonradan, yəni, həmişə, belə deyim də sizə, qış ayları normal olurdu. Ən azından peç qalırdıq, odun peçi ilə içəridə sinirdik vaqonda. Sonradan yay gələndə, yəni, heç cürünə mümkün deyil. İmkanım da yoxdur ki, bura bir kondisioner alım qoyum. İçəridə, yəni, sərin olsun. Heç olmasa dayana bilim. Orduda işləyəndə bütün günümü ordudaydım. Bir anam var, bir qardaşım var. Onlar da burada yaşayırdılar. Onlar da, yəni, çöl işinə gedirlər. Qardaşım gözdən əlildi. 40% görmə var gözündə. Və belə deyək də, bu vaqonda yaşadın, hazırda da yaşamağa davam edirsən. Bir məsələ var. Döyüşdə yaralandın mı? Döyüşdə 2 dəfə yaralandım. Hı-hı. Döyüşdə 2 dəfə yaralandım. Yaralandın mı müharibədə? Döyüşdə Talış istiqamətində 28-ci günü 1 dəfə yaralandım. Sonradan getdim qospitalda, yəni yaralarımız həddindən artıq çox idi. Gündən günə də mənim yoldaşlarımın şəhid xəbəri gəlirdi. Dözə bilmədim, dedim ki, bəs getməliyəm. Qospitalda da biraz belə yüngül dava oldu ki, mən çıxım burdan. Çıxdım, gəldim yenə. Hərbi hissədə qoymadılar, hərbi hissədə 6 gün, 5 gün saxladılar. Təzədən bir də elə bil ki, qayıtdım, getdim döyüşə, Talış istiqamətinə getdim, Talışda qaldım. Talışda qaldım, Talışdan sonra Suqovşan istiqamətində getdik döyüşlərdə, Ağdara istiqamətində döyüşlərdə olduq, Tonaşenə, yəni girən vaxtımız döyüşlərdə olduq.
Orada da bir dəfə yaralandım. Bu səfər ağır yaralandım. Yəni bölümdə çox yoldaşlarım şəhid oldu. Həmin ərəfə idi. Gəldi elə bil ki, yəni heç müddətdən artıq yox idi bizdə. Hamısı şəhid olmuş. 29 nəfər bizim bölük şəhid verib. Kəşfiyyatçı olmuşam özüm. Kəşfiyyatda olmuşam. Yəni şəhidlərimizi gəldilər, gördülər, məni götürdülər. Dedilər ki, medallarla təltif elədilər vətənə xidmətə görə. Suqovşan, cəsur döyüşçü və Laçın medalı ilə. Laçına da elə bir ki, getdik oranın təhvil alanda bu medalı da mənə verdilər. İndi iki dənə medalım durur Laçında. Prosto, yəni bu iki medaldan mənim belə bir sistemasını hörmət eləmirlər mənə. O dördün vuran da mənə hörmət eləyəcəklər. Yaxşı, belə deyim, sonraki o yaralanmağınla bağlı, travma almağınla bağlı 50 təyinatı mərkəzinə müraciət elədim, sığorta aldın mı? Bəli, bəli, 50 təyinatı mərkəzinə müraciət elədim. 50 təyinatı mərkəzi elə bil ki, məndən pul istədilər. Ən elə bil ki, ikinci vaxtı idi. Bir ara elə bil ki, belə deyim də sizə, Papalində getdim, yatdım. Bakı Papalində. Sonra çıxandan sonra mənə əlinlə belə işarə göstərdi. Dedi ki, yəni söhbət elədi, ortada dedi ki, belə. Dedim, mənim yoxdur o qədər də. Nə qədər idi o? 10 min də belə. 10 min, hə. 10 min pul istədi məndən. Dedi ki, bunu ver, həll eləyim. Temboyda sana düşür, ömürlük götürəsən dedi. Mən də olmadı. Dedim ki, yəni mən imkanım çatmır. Yük vaqonda yaşayıram. Mən onu eləyə bilmirəm, verə bilmirəm. Sonra da məni götürdülər elə bil ki, təzən dedilər ki, get sağlamsan. Gəldim, iki dəfə döyüşdə yaralanmışdım, bir dəfə kompensasiya aldım. 550 manat kompensasiya verdilər sığorta məbləğinə. Onu da bir zülümlə almışam. Ora sənət düzəlt, bura getdi alınca. Dedim, da mən inləyirəm ki, mən onsa belə bir sıması, mənim maaşım bəs edirdi. Nə istəyirsən hazırda? Sosial tələblərim odur ki, yəni bu boyda yəni torpaqlar alındı. Özüm də yəni qaçqına, məcburi köçüşünə Ağdam rayon qiyası kəndindən. Bu boyda torpaqlarda mənə 4 dənə təkər yeri qismət oldu ki, o da ki, yəni vaqonda qalmalısan, ölməlisən burada. Mənim sosial tələblərim odur ki, mənim bu yük vaqondan xahiş eləm cənab prezidentimizdən, cənab Ali Başkomandan, sizə güvənirik, sizə inanırıq biz. Mənim sosial tələblərimi bacardığınız qədər az da olsa yerinə yetirin, bu, çünki sizin bu aşağıdakı məmurlar mənə elə də diqqət göstərmirlər. Bax, tutaq ki, belə deyək də, sizin qeydiyyatda olduğunuz bir icra hikməti var. Bu, Ağdam icra hikmətidir. Siz Ağdam icra hikmətinin qəbulunda olmuşsunuzmu, getmişsinizmi? Ağdam icra hikmətinin mən qəbulunda olmuşam. Dəfələrlə də demişəm bunu ki, yəni, ora bir də getməyəcəm. Çünki özümü elə bil ki, o yolsuz insanlar oldu. Və onlar mənə elə bir şəraitə yazırlar ki, mən yəni özümü o insanları yerinə qoyuram ki, mən gəlmişəm hansısa bir trassa dayanmışam. Çünki mənim qapının ağzında olan mənim üçün yəni olunan hərəkət, istər polislərdən tapşırıq verirlər ki, qazi gəldi, təpiklə çıxart çölə. Qoyma çölə. Mən yəni ora bir də getməyəcəm yəni. Kim dedi desin, mən ora getmə, onun qəbuluna girəsiz deyiləm. Çünki yəni orada çərdə də mənə artıq əzik mənim nə deyib sənə bax açıq danış. Mənə çərdə girəndə dedi ki, mən birinci qapının ağzında 2 saat 3 saat göstərdim, məni qəbul eləmirdi. Fikrim qaldı ki, çıxam gedəm, dedim, yox, mən yəni bu istidə mən burada dayana bilmirəmsə öz ailəmi, anamı fikirləşdim. Götürdüm, heç nə, oturmuşduq skamekada düz icra hakimiyyətin qabağında. İstiləndim, hava çox istiydi. Yəni qapının ağzında da polislər var. Allahımıza and olsun ki, mən yəni elə şərəfsiz deyiləməyəm. Şərəfsizlik deyilək, sadəcə haqqın tələb eləyə bilməyən də ürəyin istər-istəməz onu edir. Yəni o əstağfurullah, şərəfsizlik deyil o. Yəni mən gedib özümü yandırası deyiləm. Başıma bir vanaqoya putulqası su vardı, biraz üzümə çilədim ki, o biraz sərinliyim. Polislər qaça-qaça gəldi, məni götürdü, qolladılar. Ki, niyə yandırsan özünü? Dedim, bax gör, bu sudur, yoxsa neftdir, nədir bu? Sudur da görsən ki, vanaqoya putulqasında. Hə, götürdüm elə yanlardan da başıma çəkdim ki, sudur bu valla, nə qarsınız siz, qolumu niyə tutub qırırsan? Ondan sonra götürdülər, saldılar içəri, icra başçısı düşdü aşağı, düşən kimi nervili vəziyyətdir, bezmişik qazilərin əlindən, şəhid alələrin əlindən, gedib gəlirlər, imkan vermirlər bizə. Bu şəkildə sizə dedi və çıxartdı çölə. Bəli, bəli, çıxartdılar məni çölə, dedi o sözün, dedi nədir, dedim yük vaqonda qalmışam, dedi sənin, nə bilim,
2 mərtəbə evim var, mənə deyir. Dedim, elə orada da onun üzünə qaçdım, dedim ki, dedim mənim 2 mərtəbə evim varsa Allah mənim ailəmi, məni, əlim, yəni məni məhv eləsin. Mənim ailəmi mənim əlimdən alsın. Yox, sən yalan deyirsən, sənin ailəni sənin əlindən alsın. Onda nə dedi? Onda heç, onda vapşı qızışdı. Çıxardım onu tulluyun çölə. Götürdülər, tulladılar çölə, dedim sözdə bu döyüşmüsən özün üçün, xalqın üçün. Hansısa bir məmura yaxınlaşma. Yaxınlaşdım, belə bir vəziyyətə saldılar. Məsələ ilə bağlı Ağdam rayon icra hakimiyyətinə zəng etdik. Qazinin problemi ilə yaxından tanış olduqlarını və Baharlı qəsəbəsində 2 otaqlı mənzillə təmin olunacağını qeyd etdilər. Mövzunu gündəmdə saxlayacağıq.